Salam, axşamınız xeyir olsun. Mənim adı Gözəlova Ofeliya. İnqilab İsmailov küçəsində qalıram. Xətai rayon. 16 mənzil 5-də yaşayıram. Kirayə. 2 dənə evladım var. Az yaşlı. Mən ağciyər xəstəsiyəm özüm. 3 ildir. Çox xahiş edirəm sizdən. Yəni, artıq dərəcədə mənim əlilliyimdə mənə köməklik edəsiz. Çox çətin bir vəziyyətdə yaşayıram. Mənim əlilliyimi mənə vermirlər. Mənə köbut davranırlar, imtinalar gəlir səbəbsiz yerə. Mən güyəm ki, müalicələrim davam olunmalıdır. Artıq mən müalicədəyəm, mən 2 il hələ mən müalicəmi davam etdirəcəm. Bu 3 ildən əlavə qanaxmalı, mikroplu, ondan ayağımda, but, sümüyü, oynaq çanağımda, yəni, bu da məndə 20 gedib, 4 sandı qısalıq var. Hətta onunla ağciyərim problemlərinlə mənim fitika göndəriş edib həkimlərim. Yenə də mənim işimə baxılmayıb, başlarından eləyirlər. Çox belə pis vəziyyətdə. Çox xahiş edirəm sizdən. Mənə köməkli edəsiz. Artıq dərəcədə. Xahiş edirəm kanalı adından, rəhbərliyi adından. Kirayə qalan biriyəm. Dərmanlarımı ala bilmirəm.